Yol hərəkəti qaydalarının pozulmasına görə cərmələrdən Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinə də vəsait köçürüləcək. Bu, Prezident İlham Əliyevin müvafiq fərmanında əksini tapıb. Sənədə əsasən yol hərəkəti qaydalarının pozulmasına görə İnzibati Xətalar Məcəlləsinə əsasən tətbiq edilən cərmələrdən daxil olan vəsaitin 93% Daxil İşlər Nazirliyi, Avtomobil Yolları Dövlət Agentliyi, Bakı Nəqliyyat Agentliyi və Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsi hesabına, 7% isə dövlət büdcəsinə köçürülür. Dövlət başçısının digər fərmanı ilə Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinə yeni səlahiyyət verilib. Belə ki, Şuşa şəhəri ərazisində tikinti, abadlıq işləri aparılarkən mədəni irs obyektləri aşkar edildikdə aparılan iş dərhal dayandırılır və bu barədə Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinə məlumat verilir. Bu halda tikinti işlərinin davam etdirilməsi barədə qərarı bu qurum qəbul edir.